geyimisiniz və formanın üstündən şey taxmısınız, dəhşətsiniz. Bizi də orada sürüb, vətəndaşı sürdüyünüz kimi bizə də eyni şey eləmək istəyirsiniz. Bizim əlimizdə silah yoxdur. Mən bir şəkildə sizdən danışıram. Siz soruşun ki, vətəndaş, sən nə qələt eləyib gəlirsən bura? Mən də sizə dərdimi danışıram. Deyil, mən burada danışmaq istəyirəm. Daxili İşlər Nazirliyi deyil, Nazirliyin işlədi vətəndaşın hüquqlarını qorumaq. Mən vətəndaşam, hüquqlarım barəsindən narahatam və gəlmişim etiraz eləyirəm. Silahsızam, sivil formada. Deyirsiniz, plakat olmaz, plakat yoxdur. Sizə heç kəs söyüş söymür, sizi təhqir eləmir, döymür. İndi vətəndaşı dinləyin. Biz nəfəs almaq olmur, açıq havada maskasız olar. Məni dinləyin. Nəinki məni? Sərbəst danışıram. Siz toplaşırsınız, elə söyləyirsiniz. Toplaşmaq lazımsa yox, bilirsiniz. Polis sağa yox! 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 Aksiyanı baş tutmuş hesab edirsiniz? Yox. Səbəb? Polis savaşı. Polis savaşı buna yox dedi, amma gördü. Так это. Это на камеру.
Sağ olun. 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 Sağ olun.